Əmək pensiyası bir çox vətəndaşlarda sual doğuran məsələlərdəndir. Xüsusilə rəsmi işi olmayanların pensiya hüququ vaxtaşırı müzakirə olunur. Azərbaycanda əmək pensiyası hüququndan istifadə etmək üçün minimum pensiya kapitalına və ya azı 25 il sığorta stajına malik olmaq lazımdır. Ölkədə işsizlərlə yanaşı əmək müqaviləsi ilə çalışmayanların sayı da kifayət qədərdir. Həmin şəxslər pensiyaya necə çıxırlar? Dobalifo Azad danışan iqtisadçı Pərviz Heydərov bildirib ki, əmək müqaviləsi ilə işləməyən və 65 yaşadək məcburi dövlət sosial sığortası ödəməyənlər pensiya deyil, müavinət alırlar. Qeyd olunan kateqoriyada 65 yaşına çatmış kişilər və 64 yaşına çatmış qadınlara sosial yardım göstərilməsi məqsədilə aylıq 220 manat yaşa görə müavinət verilir. Qadınların yaş həddi 2017-ci il iyulun 1-dən başlayaraq 2027-ci il iyulun 1-dək hər il 6 ay artırılır. Müavinət proaktiv qaydada ömürlük təyin edilir. Plastik bank kartları vasitəsilə yalnız nağdsız qaydada ödənilir. Ancaq müavinət alan vəfat etdikdə qanunvericiliklə müəyyən edilmiş qaydada, itkin düşmüş və ya ölmüş elan edildikdə və ya hansısa fəaliyyətdən rəsmi qaydada gəlirlər əldə etdikdə müavinətin ödənişi dayandırılır. İqtisadçı Natiq Cəfərlinin sözlərinə görə staj və kapital olmayan Azərbaycan vətəndaşları yaşına və ya xəstəliklərinə görə pensiya alırlar. Təəssüf ki, həmin insanların təqaüdləri çox aşağı olur. Qane edəcək səviyyədə təqaüd almalar. Əsas problem də bundan ibarətdir.